Sabaha gözlənilən hava proqnozu açıqlanılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında yanvarın 16-sından 17-sinə keçən gecədən başlayaraq bəzi yerlərdə sulu qar yağacağı, gündüz yağışa keçəcəyi, axşama doğru kəsiləcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə və gündüz 3-1 dərəcə isti, axşama doğru bəzi yerlərdə 1 dərəcəyə dək şaxta. Bakıda gecə və gündüz 1-3 dərəcə isti, axşama doğru bəzi yerlərdə 1 dərəcəyə dək şaxta olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət 80-90% olacaq. Yanvarın 17-sində Azərbaycanın cənub və şərq rayonlarında havanın yağıntılı olacağı, qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyə dək isti, gündüz 5-8 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta. Yüksək dağlıq ərazilərdə gecə 15-20 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq.